Atay konuya küçük. Siz herkesin Sen utan boşanmışsan, sen ihtiyarın yok değil, sen hiç kimsen burada. Boşanmış kadının ihtiyarı yoktu. Şimdi neyle taş taşımam soru içeceğim de. Buna bak. Taşımıştın, niye boşandın? Gelsin mahkemeye. Sakin dur, sakin dur. Sabah gelsin siz o. Ay hanım, git karısı sen değil. Ben geç alın, ben kimle danıştığım. Hakimle danıştığım da gel. Ay git kimle danıştığım da. Özüm lazım. Bir de daha taş taşı kim taşıyıp, kim kim o kadar var. Hanım, hayır. Ay hanım. Bir de gel. Şey, bir şeyle. Misale, misale. O hiç kimdi? Bunlara yakın değil. Yakın değil o hiç kimdi? Sen adı göstersin mi? Bir dakika kaç edeyim. Bir otağı göstersin de. Sen neransın? Sen orada bir otak yoktu. Hanım sen boşanmışsın. Bu evde ihtiyarı yok. Hanım biz boşanmışsın. Ne lazımdı? Üzü yüreğimi dedim. Çok kardeşim. Zahmet olsun. Bir tane danışır hanım da. Sen adı göstersin biz kaç edeyim buranın. Senede olsun da son belki Evin balıcı oğlu ya. Ev mənə çatır, düzdür. Sən çatmır. Əslində deyən qanunda. Qanunla pay var. Qanunda. Qanun torpaq təmin. Ondan pul istəmirəm ki. Mən düşmürəm. İstəmirəm ki. Demə. Amma şəhərdə. Ha demə. Mən uşağım ayırmışam. Ha oğlu bu türmədə mən çıxartmışam. Danışma. Pay yox. Evi bardaq olur. Koy bir. Ki ne asil sahtin el mana bıkhara var bak tuca ha bayvon. Salam hanım, her vaxtın xeyirli olsun. Hal hazırda biz Lahıcı rayonundayıq. Hanım özünüzü təqdim edin. Mən Samadov Tamara Bəşir qızı. 1949-cu ildə İsmaili rayonu Lahıc qəsəbəsində anadan olmuşam. 17 martda. Çok güzel. Hanım, neçə il burada yaşayırsınız? Gözünüzə açıb elə burada yaşamısınız? Bəli, özüm elə burada yaşamışam. Elə doğulandan burada yaşamışam. Mən neçə illərdir yerim elə burada olub. Atamcıl burada olub, anamcıl burada olub. Hamımız burada yaşamışıq. Əli Bayramov küçəsi 17A. O davalı ev. Sizin gəliniz sizdən, oğlunuzdan şikayət verir. Yox, mən evlənəndən sonra gəlmişəm. Mənim eltimi də gəlin ora gətiriblər. İki qardaş olublar. Qeynimi, yoldaşdakı eltimi ora gəlin gətiriblər. Orada, uşaqları da orada anadan olub. Ondan sonra yuxarı evi almışıq. Biraz yuxarıda. Köçüblər ora. Ondan sonra mənim yoldaşım oturub orada neçə illərdir. Yoldaşım anası ilə oturub. Ondan sonra da biraz dağılıb, elə bil ki, heyvan meyvan saxlayıblar. İnəyizat saxlayıblar, qoyunizat saxlayıblar. Mənim yoldaşım ilə qaynanam. Qeynim ilə yoldaşı çöküblər təzə evə yuxarıda, elə yuxarı tərəfdə bir dam. Belə görmüşəm. Mən gələndən oranı gözüm açmışam, 65-ə gəlmişəm mən. Görmüşəm, ora elə bil ki... Ailə qurub orada yaşamısınız? Yox, ailə qurmuşam, elə bil ki, təzə ev aldı, yuxarıya çöşdü. Ora yoldaşım mənim heyvan saxlayıb. Ancaq eltim ora gəlin gəlib. Eltim ilə qeynim məndən böyüdülər də, ora gəlin gəlib. Ora yaşayıblar neçə il. Neçə ildən sonra ev aldılar, iki qardaş ev aldılar, çöşdülər yuxarı tərəfdə. Ondan sonra mənim yoldaşım qaldı bir az. Heyvan, inək, qoyunzat saxladı illər ilə, axıra kimi, ölümə kimi, 2006-da yoxdur. Allah rəhmət eləsin. Adındaydı ora. Xanım, bu davalı ev var. Gəliniz gəlmişdi, oğlunuz gəlmişdi. Qapını sıvarqalayıblar. Bax, bu evdən danışqınan.
Bu ev kimin adınadır? Kim tikdirir bu evi? O ev boşanmış biçim. Gəlin nəyə görə gəlir ev davası eləyir? O ev elə bir ki, bizim adımızda olub, yoldaşımın adında olub da. İki qardaş demirəm ki, bir qardaş da yuxarıya köçdüyüb, biz qaldıq orada. Heyvan zat saxladı, nə bilim belə də. Ondan sonra şey elədi. Bu mənə evi kim tikdirib, kim alıb? Bu, mənim oğlum bu qızı götürüb qaçandan sonra bu evi elə bir ki, mən uşağıma şey elədim ki, yəni ki, uşağım üçün də köməkliyi ilə kömək eləyə, heç olma bir daxması olsun uşağımın, qalmasın küçələrdə, çöllərdə filan fəsma. Bu gəlin gedib özündən, heç bir şey, zadları, gərə hamımız qol çəkək də bura, uşaqlarım hamısı qol çəksin, bütün nəsil qol çəksin bura. Götürüb öz başına gedib Xətai rayonuna, Bakıdan. Şey çağız zat eləyir da. Əvvəl o ev kimin adını olub gəlin gəlməmişdən öncə? Əvvəl deyim mənim yoldaşımın adına. Əvvəllər yoldaşın adına olub. Bu yaxınlarda boşanmış gəlin gedib həmən busu sizin adınızdan çıxardıb, öz adına salıb. Halbuki o gəlin heç saxsı olmayıb dövlətdə. Zaten boşanmış gəlin idi o. Boşanmış gəlin idi, gedib saxta çağız çıxardım, saxta sənəd çıxardım ki, mənimkidir bu öv. Bu, məsəl ki, mülk mənimkidir. Halbuki, onunki olmayıb, mənim yoldaşımın adında olub, mənim yoldaşımın olub, yoldaşımın atasının olub ora. Bu öz başına gedib çıxardım ki, mənimkidir bura. Heç bir haqqı yoxdur gəlin, heç bir yerdə işləməyib, heç yerdə qazancı olmayıb. Amma indi gəlib ki, evi mən tikmişəm. Boşanandan sonra deyir ki, yox, mənimki də deyil. Bütün mən eləmişəm, hamısı. Hardan eləmişsən sən? Ha? Bu, axı, mənim yoldaşımın mülküdür. Mənim qeynatamın mülkü olub. Xanım, həmən evdə kameralar var. Bugün icra gəlmişdi o kameraları söktürməyə. Səbəbi nədir o kameraları söktürməkdə gəlinin? Mən o kameraları özüm üçün qoymuşam ki, çünki mənim yolum oradandır. Getmək gəlməyim oradandır. Çünki qorxuram, qorxuram. Çünki zamana dünya necə, dünya yaxşı deyə millət bilmək olmur. Çünki mən o yoluna gəlirəm, bura gedirəm, buradan gedirəm, o tərəfə gedirəm. Ona görə o kameranı özümə məxsus qoymuşam ki, kimsə mənə sataşmasın, kimsə mənə bir daş atmasın, kimsə məni gətirib şey qoymasınlar da, bilirsiniz, narkotik zat qoymasınlar həyatımı paxırlıqdan. Şər atmasınlar. Çünki, aysa, çünki məni ilə bu uşaq ilə məni ilə dolanmırlar. Çünki istəyirlər ki, nəysə bir şey olsun ortalıqda. Heç kamera görüntüləri var, onlar həyata giriblər. Nəsə eləyiblər, şübhələnmisiniz? Bəli, görmüşəm. Qoyanda bax, gəlin, oğlan. O mənim doğma oğlum deyə, özü də o mənim doğma oğlumdur. Ücəy-mücəy yoxdur ortalıqda, 5 oğuldur. Ona görə qoymuşam ki, gətirib nəysə. İndi o istəyir ki, nəysə bir şey eləsin ki, bu elə bir ki, ortalıqda nəysə bir zad yaratsın da. Mən qoymuşdum, biraz çəkirim gedir, görsən çəkirsən, çəkirim gedir. Haa, qoymuşdu elə kameranı, mən özüm dedim ki, qoysun da ora. Qız ilə, nəvəm ilə, oğlum qırdı. Qırandan sonra, nəysə istədilər, onlar ki, nəysə bir şey eləsinlər. Elə bir şey, qırandan sonra, gəlin, bir də oğlum. Elə bir ki, divara nəysə qoyanda, Kameraya düşüb, yenidən gəlib götürüblər. Allah köməyin olsun, inşallah haqq ədalət qalib gələr. Çox sağ ol. Xanım, hansı orqanlara şikayət eləmişsiniz? İsmaili rayonunun orqanlarına şikayət eləmişəm, bütün polis orqanlarına şikayət eləmişəm, məhkəməyə dönə-dönə getmişəm, özüm də şikayət eləmişəm, ancaq heç biri baxmır mənim işlərimə. Ancaq elə təziklər eləyirlər mənim üçün ki, cah cərimə eləyirlər, cah nə bilim, nə qədər cərimələr eləyirlər mənim. Mənim pulum var ki, mən cərimə verim. Mən nə eləmişəm, mən heç gəlinlə də başmamışam, bayaqlarda o gördüm ki, gülür mənə. Gördün ki, bilmirəm, bir tərbə, mən ona görə dedim ki, nə istəyirsən bizdən, canımızdan nə istəyirsən, nə istəyirsən, dədövün sənə ev verib, dədövün yeridir, yoxsa mən vermişəm bu yeri, mən mülki, mən vermişəm sənə.
Ona göre mahkeme de onların taraftarıdır. Mahkeme siz haklı ola ola, döyle döyle, zərər çekmiş ola ola, mahkeme onlar tarafı hak kazandırır ve sizi cərməliyir. Mahkemeye döne döne demişim ki, mühtemem hakim, ben mülkümü vermeyeceğim bu gəlinə. Çünkü benim gəlin boşanıb gəlindir. Hanım, buradan kime müraciət edirsən, sizə köməklik eləsinlər? Ben müraciət edirəm böyüklere, böyüklere. Hanım, müraciət elə. Müraciətim mənim əvvəl prezidentə, sonra xanımına, Mehriban xanıma. Ondan sonra Daxili İşlər Naziri, ondan sonra Milli Məclisin deputatlarına xahiş edirəm ki, bu işə düzgün baxsınlar. Belə özbaşınalıq olmasın dünyada. Elə bil ki, mənim pulum yoxdur ki, mən 500 min manat gündə ayda aparım deyə verim ki, Allah, mən cərimələnim, mən kimi döymüşəm, mən kimi sövmüşəm, mən kimi nəsə eləmişəm. Ha? Xanım, niyə tez-tez deyirsən ki, həyatımız təhlükə altındadır? Ona görə görürəm da, görürəm, mən öz gözümlə görürəm. Çünki elə hər gün, hər saat, hər dəqiqə elə ancaq polislərə tökürlər bizi. Allah köməyin olsun, haq ədalət qalib gələr. Sözüm oldu, başqa heç nə istəmir. Çox sağ olun, çox. Xanım, gəlin tez-tez deyirdi ki, peşman olacaqsınız, peşman olacaqsınız. Gəlinin adı nə idi? İradədədir. İradə Əliyeva. İradə Əliyeva tez-tez sizə deyirdi ki, peşman eləyəcəm sizi. Peşman eləyəcəm sizi. Niyə deyirdi o peşmançılıq sözünü ona tez-tez? Ona görə ki, istəyir ki, bu uşağı tutdursun o. O açıq deyir ki, ev mənimdir, onu tutduracağım, gəlib oturacağım evə. Mən də deyim ki, mülk mənimdir, heç onun da deyil. Birisinin də deyir, mənimkidir mülk. Vermirəm mülkümü mənə, sana. Çünki sən boşanmış gəlinsən. Niyə verirəm? O tez-tez deyirdi ki, mənim arxamda duran var. Görün sizi nə edəcək. Hətta bizə də hədə qorxu gəldi. Var da arxasında, özü deyir ki, arxamda çox var, belə möhkəm adamlar var mənim arxamda. Heç kimlə deyir, mənim zadım yoxdur, çəçərim yoxdur, deyir, deyir. Ancaq qorxudur bizi böyüklərin azadına. Oldu, sağ ol. Sağ ol.